Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli televizor görüşlər. İstiklal xəbərlərimizi görüşünlərini qızğın qarşılamız. Mən Abdullah Yılğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünyada bulub atqan kün tərtibdiki xəbərlərini huzuruna sunuşdurışımız. Qanamızda diqqətlər ekranımızı bolsun. Pompeo Uyğurlar məsələsini qayta tilğə aldı. Amerika Avazı Torunun xəbərdə bildirilişçə, Amerika Taşqı İşlər Ministri Mike Pompeo 7 yanvar müxbirlərğa bildirgən sözüdə Uyğurlar və Hong Kong məsələsini qayta tilğə aldı. O sözüdə Xitayının Hong Kongda turşluq ali əməldarını almaşdırğanlıqdan xəbər tapqanlığını, Xitayının Hong Kong məsələsində doğru yolunu tanlışı kerekliğini, Xitay Angliya Birləşmə bayanatıdakı vədələrə əməl qılıb Hong Kong xalqının hüquqlarını kapalətki igi qilishi kerekliğini bildirgen. O sözü deyənə Uyğurlar məsələsini tilğə elib, aldı bilən Bəhreyn parlament əzalarının 2 yanvar ilan qılğan Uyğurlarğa köngül bölüş haqqıdakı bayanatını maqtığan. O sözü de, her qaysı dövlətlərinin bir neçə aydın buyan Şərqi Türkistandakı Uyğur və başqa müsəlman millətlərinin əhvalından xəbərdar bolğanlığını bildirgen. Və barlıq dövlətlərinin bulubmu İslam Həmkarlıq Təşkilatı əza dövlətlərinin Xitayının Uyğurlarını vəhşilərçi basturuş qılmışığa narazılıq bildirişini tələb qılğan. Xitay Uyğurlarğa qaratqan ırqçılıq siyasətini yoşurub qalanmıdı? Xitay təcavüzçüləri Şərqi Türkistan xalqını əqəlli hüquqlardan məhrum qılıbatqan bolsumu, bu cinayətlərini inkar qılıb gəlgən. Halbuki onlar ırqçılıq siyasətini yanalı yoşurub qalalmıqan. 7 yanvar Xitayının Jiangsu Su'nun futbol komandisi Sina mikroblogida komanda qalaqıdar uçurlarını ilan qılgan bulub, komanda əzalarının qışlıq çenəqiş üçün Dübəyi qarab yolqı çıqqallığı bildirilgən. Əmə komandadaki Uyğur futbolçi Abdülhamid ayrım qaldırıb qoyulgan. Məzkur uçurda qışlıq çenəqiş üçün Dübəyi bardıqan əzalarının tizimliki görsülgən bulub, fəqat Uyğur futbolçi Abdülhamidla qaldırıb qoyulgan və bunun rayon səbəbinin ikəlliki. Yəni onun Şərqi Türkistanlıq boğallıq səbəbidən ikəlliki əskərtilgən. Şundaqla onun Qangdongu qaytib, qışlıq çenikşini şu yerdə davamlaşdırdıqallığı bildirilgən. Xitay təcavüzçüləri Uyğurlarının çətəlgi çıxışıqa yol qoymayılı qanmay, bundan burun yenə bir neçə Uyğur futbolçini öz komandası bilən birlikdə çətəlgi çıxıb, musabıqı qatnaş qaldığı üç yılla caza lagırqa qamıqallığı xalqara taratqılarda köpləb xəbər qılınğan idi. Xitayının çigra atlab adam tutuşu kişilərini çöçütdü. Erkin Asiya Torunun Xitayçı bölümünün 7 yanvardaki xəbirdə aşkarlanışı, Xitay dairleri Şərqi Türkistandan Qazaqistan'a köçüb getken, Qazaq milletidin boğan Asqar isimli kişini qaytırıb əkitib, 20 yıllık qamaq cəzasıqı hüküm qılğan. Şərqi Türkistanın eli vilayetidin boğan Asqar, 2017 yılı 10. ay ətrafı da Qazaqistan puxralıqı ötken bulub, Ardın bir ay ötken deyinkin, yani 13. ayının 7. günü Qazaqistan'daki Xitay-Qazaqistan Erkin Soda rayonunda Çigra halk bağan Xitay saqçıları tərəfindən tutup getilgen ve Şərqi Türkistan'a qaytırıp gelingen. Xitay dairleri 2018. yılı 13. ayda sot içip, onuğa casusluq cinayetini artkan ve 20 yıllık kamaq cezasına hüküm kılıngan. Xitayının çetel puxralıqı ötüp boğallardı mı öz puxrası qatardı cezalışı, yani kilip Xitay saqçılarının çeteldi mi xalqanç adam tutalışı kişilerinin heyrallığını qozğuğan. Növbette Asqarının oruq tuqqaları xalqaralıq təşkilatlardan yardım sormaq diken. İran ölçeliş üçün hərkət götdi. BBC Torunun xəbirdi bildirilişçe, İran bugün Amerikanın İraqdaki hərbi bazısığa başqurulduğan sinarət bilen hücum qılğan. Amerika Dövlət Müdafiə Ministerliyi az digendim o işki hərbi bazının hücum quçurğanlığını, əmma ölüm yetim əhvalının körülmügəlliğini bildirgen. Əmma İran tərəf bu hücumda Amerikanın 80 yıqın əskerinin ölgəlliğini etkan. Bu işki hərbi baza İraqın Erbil və Əl-Əsəd vilayetleri caylaşkan bulub, İran başqurulduğan sinarətdin 10 neçini atkan. Amerika Prezidenti Trump Twitter'da ihbadı bildirib, həm işinin cayid ikəlliğini bildirgen. İran Taşqı İşlər Ministri Cavad Zarifmu Twitter'da ifade bildirib, İranın uruş qozğaş niyeti yoxluğunu, amma özünü qoğdaydıqalığını təkidligen. İran televiziya kanalının xəbirdə bu qitimliq hücumunun Amerikanın Qasim Süleymanini öldürvətgəlikdən ölçeliş üçün ikəlikini bildirgen. Ondan başqa otur şərq vəziyyətinin ciddiləşişigə əgişib, Əngiliyəmu Paris qoltuqıdaki Xan Cəməti Deniz Armiyası və Tikuşardırını təyərliq halıtı da turuşqa buyruğan. Angliya hükümetinin bayanatçısı bu haqda ifade bildirib, rayon vəziyyətinə diqqət qılıb atqanlığını,
öz adamlarının bihaterlikini kapaletki iki kılışı gerektikini, şundakla her kandak ihtimallıkının yüz berişi mümkünlüğünü bildirgen. Məlum buluşca vəziyyətinin keskinleşiğe ergişip, Asiya bazırtki neft basımı kısqı vaxt işi de %4.20% örləb getgen. Xi Jinping müstəbit hakimiyetini pərdazlaşqa urundi. Fransiya Xalqara Radiosunun xəbirdi bildirdikcə, 7 janvar Xitay Kompartiyasının daimi komitet yığını içilgan bulup, Xi Jinping yığında hukukunu mərkəzləşdirişinin mühimliğini alahidə təkidligen. Məzkur yığınğa Xi Jinping öz riyasetçilik qılgan bulup, aldı bilən Xitay Vəkillər Qurultayı daimi komiteti, siyasi məsləhət kengşi qatarlıq 5 mühim orqanının doklatını anlap ötken. Arqadın söz qılıp, Kompartiya rəhbərliginin mühimliği haqqıda toxtalgan. O sözü de, Xitayının aldınqı bir yıl işi de, işki ve sırtki cahettin türlük meselelerki duşka gellikini. Amma yaxşı həl qılgallığını. Bu neticilerinin asaslıq səbəbi Kompartiyanın rəhbərdikini çın turuş ikkəlikini. Bu tüzümünü adaqçı davamlaştırış gerektikini bildirib, özünün hakim mutlaq siyasını pərdazlaş qorungan. Xəbərdə onun bu sözge baha berilib, onun müstəbitliki səbəblik Xitayının soğudu uruşi, Hong Kong namayışı qatarlıq yeni meselelerki duşka gellikki. Onun hergizmi Xitayının meselelerini həl qınmağallığı bildirilgen. Analizçiler Xi Jinping'nin taktiki çıkan dinkin asası kanunu özgertişi, özünün mavuzun bilen bir qatarı tizip təşviq qilişi, şundaqla izbasarını teyinli meslekige asasen onun bir ömür taht olduruş niyetinin barlığını bildirişken idi. Amerika Huawei'ni tallaş meselesi de Angliyagi tehdit saldı. Reuters agentliğinin bugünkü xəbirde bildirilişçe, Angliya ayaxırda Huawei'nin 5G toğri texnikisini işletmezlik haqqıda karar çıxırdıqan bulup, Amerika bu haqda Angliyanı qatlıq agahlandırgan. Məlum buluşca, Huawei'nin 5G toğri texnikisi Angliyada ızil talaş tartışqalını vatqan bulup, Amerika Huawei şirketinin casusluq arqılıq Angliyanın məxbi uçurlarığı erişiv aldıqallığını bildirgen. Ama qolluqçular Huawei'ni bütünləy çekligende texniki tənlərxinin neçə milyard dollar eşib getidiqallığını təkidləşgən. Amerika aldınqayda bir kanun layihəsi maqulluğan bulup, onun da Huawei şirketinin məhsulatlarını işletgen ittibaqdaşları bilen akbarat həmkarlığını toxtatıdıqallıqı bildirilgen. Bu kanun layihəsi asasen Amerikanın ittibaqdaşı boğan Angliya, eğer Huawei şirketinin texnikisini kirgüsə, Amerika bilen boğan akbarat ortaqlıqdan məhrum qadı diken. Tayvan Xitayının yalgan xəbərlər arqılıq saylamğa təsir körsüşüdün əndişi qınmaqda. New York Vaxtı gezetinin xəbərgə asaslanğanda Tayvan prezidentliq saylımının künsiri yıqınlışıqı əgişib, Xitayının saxta təşviqatımı küçü işki başlıqan. Tayvan dairleri Xitayının Tayvandaki fikir erkinlikidin paydalanıp, yalgan uçur xəbərlərini taqıtıp, saylamğa təsir körsüşüdün əndişi qılğan. Hazırkı prezident namzati Tse Yingwen Xitay bilen birleşini keskin rad kılıp gelgen bulup, Xitay Kompartiyasının katı karşı turuşu uçurap gelgen. Xitay yakınkı bir neçen yıldın bu yan tähdit ve teşviqat usulü arqılıq Tayvan xalqıga təsir körsetmekçi boğan bolsumu, bu əks cünün bilip, Tayvan xalqının Tse Yingwen'ni qollaş nisbeti texmi işip getgen. Bunu tonup yetken Xitay taktikisini özgertip, saxti sahabatlar arqılıq ictimai uçur vasıtalarda yalgan uçur tarqıtışkı başlayan. Mesleğin yakında YouTube'da Tse Yingwen'a her xil töhmetlerini çaplab sin yollugan bir Xitay'nın Xitay təvəsidiki bir Xitay xadim ikkallıki eniklangan. Unundun başqa Hong Kong namayışıqa Tayvandaki saylamının adıllıqı alaqadar türlük töhmet yazımlar köpləb tarqıtılgan. Bunu tonup yetken Tayvan dairleri yalgan uçur tarqıtışıqı qarta kanun nizamlarını küçə etken bulup, Facebook, Google qatarlıq tor alaqı şirketlerimi öz supalırıqı boğan başqırışını küçə etidiqallığını bildirgen. Hürmetli televizyon görüşler, şuna kadar bugün haberlerimiz müşahede ahırlaştı. İnşallah ayetki haberimizi görüşürüz. Sizlerine Cenab-ı Allah'a tapşırmız. Şuna kadar programı ahırda ekran arkası ki barlı hizmettaşlarıma köptün köp rahmet eydim. Selamun Aleyküm ve Rahmetullah.